İki həftə yaxındır ki, Misirdə 1-2 milyonluq balaca qrup adam sabitliyi pozmağa çalışır. Nədir onların dərdi? Niyə bu insanlar ölkədəki inkişafı görmür? Bəlkə görmək istəmir. Gəlin şərhçimiz Lori Ekspertovu dinləyək. Salam, bütün dünyada Misir haqqında həyəcanla danışılır, Azərbaycandan başqa. Bu günlərdə yaxın icraçı katibi Əli Əhmədov dedi ki, Misir vətəndaşlarının həyat səviyyəsi haqqında məlumatlar əldə eləsinlər və ondan sonra paralelləri aparmağa çalışsınlar. Həqiqətən də Azərbaycanla Misir müqayisəyə gələn deyil. Misirdə piramidaları təzəkdən tiksələr də Azərbaycanda şüşədəndir. Bundan başqa Azərbaycan məmurları Misirdəki kimi 22 il gözləmədilər. Elə bəri başdan özləri təhrir meydanına axışdılar. Vaxtı ilə avazı belə gələn prokuror Bugün siyasi korrupsiyadan danışan yoldaşlar öz siyasi partiyaların harada müayinələşdirilməsi haqqında məlumatlar versinlər. İndi belə danışır. Korrupsiyaya qarşı mübarizəyə biz özümüzdən başlamalıyıq ki, başqalarından belə münasibət tələb etməyə, onların korrupsioner fəaliyyətini araşdırmağa mənəvi haqqımız olsun.